Salam değerli izleyiciler, hoş gördük her birinizi. Değerli izleyicilerimiz, bugünlerim Qazi Elməddin kardeşimizin hayatında çekilişimizi başladık. Ve bugünlerim gözler izleyicilerimiz, ikinci bir çekilişimiz olacaktı. Bugünlerim, dünən canlı yayımızda bize gelen pullar hakkında sizlere məlumat vereceğim. Allah pul gönderen kardeş bazılarımızın canını sağ eləsin. Büdcəmizdə değerli izleyicilerimiz, 220 manat pulumuz var. Rus kartımızda olan pulumuzu bugünlerim gün orta inşallah göndereceklər. Sabahçı çəkilişimizdə büdcəmizə nə yazılır, hamısını qəpiyə qəpik açot eləyəcəm. Və bugünlerim inşallah ikinci çəkilişimiz şəhid bazısına bugünlerim gözəl izləyicilərimiz tərəfindən pul göndərilibdi. Onlara şəhid bazarlığı eləyib aparacağım. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə Allah şəfa versin. Deməli, gözəl izləyicilərimiz, bugünlərim kanalımızın ahsaqqalı, hamımızın sevimlisi, gözəl ahsaqqalımız Seyid İntiqam əmimizin ad günüdür. Bugünlərim bütün izləyicilərimiz adından təbrik edirəm İntiqam əmini. Allah sağlam can versin, uzun ömür versin. Və gözəl izləyicilərimiz, bugünlərim ikinci səçilişimizdə hər kəsi inşallah güzel bir haberimiz olacak, güzel bir çekilişimiz olacak. Çalışın, abone olun ki, ikinci çekilişimizden haberimiz olsun. Kanalımızın ahsaqqalları adından, ne kadar ki izleyicilerimiz var, hamısının adından İntiqam əmi, seni təbrik edirik. Allah sağa sağlam ömür versin. Allah seni ahsaqqallıqdan əski eləməsin. Kanalımızın ahsaqqalı Nazim babanın adından, Habil Zümrxanlının adından, Polad əmmin adından, Turas bibimizin adından, Arzu bibimizin adından, Beyrek kardeşimizin adından, Kardeşler grupunun adından, Serdar əmimizin adından səni təbrik edirik. Adlarını çəkə bilmədiyim izləyicilərimiz var. Yəni onların hamısının adından səni təbrik edirik. Deməli, gözəl izləyicilərimiz, Yevlax sakini, gözəl ağsaqqalımız Kərəm əmi, Allah səni var eləsin. 1500 rubl pul göndərib, onun 1000 rublunu evə xərcləyərsən, 500 rublunu sənə yanacaq pulu göndermişim. Öpürəm səni, əmi, çox sağ ol. Allah 1000 əvəzini versin. Ad çəkmə. Elə belə bir söz yazıb 1000 rubl göndərib. Təşəkkür edirəm. Allah 1000 əvəzini versin. Şəmkir rayonunun Sarıtəpə kəndindən İstop Murad qardaşımız 2000 rubl göndərib. Öpürəm səni, gözəl qardaş. Allah 1000 əvəzini versin. Və mənim gözəl izləyicim, mənim gözəl qardaşım, Neymət qardaşım 400 rubl göndərib. Allah 1000 əvəzin versin. Rəsul qardaşımız 400 rubl göndərib. Öpürəm sizi. Çox sağ olun. Allah 1000 əvəzin versin. Turas bibimiz İntiqam əminin adından 5 azeyin göndəribdi. Və Turas bibimiz Seyid Nadir ağanın adından 5 azeyin göndərib. Çox sağ ol bibi. Allah 1000 əvəzin versin. Mənim gözəl qardaşım, Azəbərdili Beyrək qardaşım 1500 rubl göndəribdi. Allah 1000 əvəzini versin. Allah cibinə 1000 bərəkət versin. Turas bibimizin adından 500 rubl gəlibdi. Təşəkkür edirəm. Beyrək qardaşım göndərib. Allah 1000 əvəzin versin. Mənim gözəl qardaşım Şəmkirli Elnur qardaşım 700 rubl göndərib. Çox sağ ol. Şəmkirli Allah bəndəsi deyib deyərsən, yazıbdı yanı Şəmkirli Allah bəndəsi 1000 rubl göndərib. Öpürəm səni, Allah cibinə bərəkət versin. Və Sağavət qardaşımızın Sağavət qardaşımız 2500 rubl göndəribdi. Beyrək qardaşımızın dostu. Öpürəm səni Sağavət, Allah cibinə bərəkət versin. Və Ekiz qardaşlar, öpürəm hər ikinizi, 300 rubl göndərib. Çox sağ ol, cibinizə Allah 1000 bərəkət versin. Şamaxlı Murad balanın adından 500 rubl gəlib. Allah saxlasın Murad balamızı. Gün o gün olsun Murad balamızın adına bizə dəvətnamə gəlsin. İnşallah. Və mənim gözəl bacım, Talış bacım, Allah sağ uzun ömür sağzam versin. 500 rubl göndərib. Allah cibinizə 1000 bərəkət versin. İndi isə videomuz davam edir. Xahiş edirəm. Videomuzu sona qədər izleyin. Daha maraqlı çəkilişlərimiz olacaq. Vay. Gözəl qardaşımız gəlir bu günlərim. Ay Rafael, hoş gəlmişsən. Ay Rafael, hoş gəlmişsən qardaş. Nə var, nə yox? Şefin əhvalın? Allah xeyir versin. Sağ ol, ay Rafael. Sağ ol, nə təşəkkür. Burada qoyun oxardım. Hə. Gəlin, gəlin, bir xeyir dua edin.
Bakır ustadı da tanıyırsan. Bakırı bütün dünya tanıyır. Ne ter deyir vəziyyət? Onu tanımaq lazım deyil. El zähmetinden dolanı olan Allah tanı sağır. Ben de bizim dostumuza fırıf bak deyil yanmırdım. Sağ ol Allah çok. Hoş gelmişsin. Hoş gelmişsin. Hayır efendim. Allah böyle oğlanlara düşür. Yani mert oğlandı. Allah ürək təmiz oğlandı. Cep tanın koyup. Sağ olsun. Rusiyette de beni tanırlar. Allah tanıları sağ olasın. Böyle qadrilere kömək eləmək lazım kardeş. Sen de Allah var eləsin. Sağ ol. Sen de gözel oğlan tanı. Şehid alelerdi, qadrilerdi. Böyle imkansız adamlara ki səbəbkar sənsən. Dəstək olanda onlardır. Allah razı olsun. Var. Sağ ol. İnanırsan geldim burada da samolyot yattı buradan bura piyada geldim. Bu. Bir ter yendirdim örüşüm. Helami. Ben mani edeyim sen bu yol xarakter. Rafael gelip Beyhattan'dan evi bütün zavuru almışız. Rafael kapak tarar. Her sene kapını tapamıyor. Geldim el Allah kömək olsun. Allah yenildi. Ben de sevindim Allah. Sağ ol. Sağ ol. Her gün temiz şah değil mi Erdi şah? Sağ ol. Sen de gördün bak sevindim. Bir kardeşimizin dostumuzu. Allah hem de şey ne bileyim. O gözel oğlanlara buradan gene de deyirəm. Bu küçük körpə balan ki böyle sevindirdiler. Allah onları sevindir. Sağ ol. Rafael, sen bilirsen de bizim kanalda çok istiyorlar. Ben orada, sen orada Polad Əmirdi, Asif Qarabağlıdır, Paxırdır. Gözel insanlar var da. Hamısını salamlayıram. Günlerimde Seyid İntiqam Əmimizin ad günüdür. Ad günüdür, ben de təbrik edirəm. 100 yaşasın. Allah ona ömür versin ki, bab böyle işlere kömür eylem. Allah ömür versin. Allah sağ ol. Valla İntiqam Əmim gözel Əmimdir. Hamısı gözeldir, valla. Tası yağışa göre samolyotla geldim, o da orada milyotik bir çağ açmışım. Düştüm orada ölçtü ki ne yumurta yerine sonra ben geldim buraya. Şey. Ne oldu kadınlarım, Allah razı olsun. Sağ ol, hayır efendim. Allah hayır olsun, hakkı yakışa olandı. Rafael, isteyelim bir 5 hektar soğan eşe, mağalı eşe asır. Valla bir soğan görsen de ne tercih? Mayalanmak isteyelim, bir mayam... Mayan yok. Yoksa tezlerinden dur yumurtasını sarısın, ye mayalanasın. Ne yaptı mayadan değilsin sen ha? Hadi güldüm. Oldu kaka, Allah hayır verdi. Sağ ol, hayır Allah. Allah sana değmesin. Sağ ol, sağ ol. Sen arada varsan biz orada. Narahat olma. Sağ ol, hayır Allah. Maşın olmasa da piyada geleceğim. Valla. Elmadır'ın toyuna demişti. Geldim he. Allah sağ olsun. Piyada da geldi. Ehd eylemişti ki. Güzeldi. Profesör biraz o benim Amerika'dan konağı gel tez gettim lan o vakit. Helami. İnansan gözüm ağrı. Her gün pul saydım. Beşte geçti hesabı bitirdim. Cep tezden sayacağım. Helami sen lan. Oldu kanka. Allah hayır versin. Sağ ol. Sağ ol. Sağ ol. Allah çömeğine. Kim ki buraya el tutur? Kim ki bu kardeş? Her gün reyk elmiş şah. Kimse de cep vatanı uğrunda dandan keçir. Bizim de borcumuzdur, öyle biz de gelip bir, ne bileyim, böyle olanlara bir şey dertliği olur. Sağ ol. Valla. Sağ ol, hayır Rafael, sağ ol. Şimdi sen de bana suallar verir, ben de cevap veririm. Sual, bir yaxşı bir maraqlı söhbətlerim var da senin. Şimdi sen, bak şimdi çok adam bu ustadır burada işleyenler. İnsan dünyaya iki defa geldi, məsəlsin. Bir defa, öyle mi? Evet. Yok. İnsan dünyaya iki defa geldi. Bir kredit götürende bir onu bağladığında. Öyle mi? Üstünde de sevinir. Sonra derler ki karga niye 300 yıl yaşıyor? Ha niye yaşamaz? Karga kıyır etmiyor, doya etmiyor, sağ olmuyor, sağ erdi. Sen karganın adına 10 bin kredit götürür kagane. Evet. O bir hayat çat diye ölmez o manayla. Allah kömeğiniz olsun valla. Allah hem de şey gene de diyelim ki bu için işlere çıksın ki İlgar. Böyle olanlara her gün düşür Allah'ım. İlgar özü böyle de merdi olan diye. Sopat düğünde bir mat olsun. Ben bu çiğle 2 yıl soğana geçmişim de yani o vakla. Evet. Allah'ım da olsun orada 5 mat, 3 mat düğünde ne vardı? Şarif dedi ki, bunu alınca uşaqlar aynı ona. Bak hele mərd ürək təmiz oğlanım. Sağ olsun. Allah kömürlerini mən çok sürüyorum, bir kardeş kimi. Sağ ol, sağ ol. Burası da atla gələcəkdim, atın da kreditidi var deyin, linti qutarıb, hiç gələ bilməz. Cərməyə alır. Cərməyə alır. Cərməyə alır. O gün arxa qan, sabır maraq, yolla gedirəm, gördüm Bulgar, bir tane ala qarı oturup yolun qırağında su içir bana. Bana dedi, hara geçsin. Zəhmətkeş oğlanın əlinə baxın dostlar, zəhmətkeş oğlan. Allah razı olsun. Zəhmətkeş oğlan bax budur. Gördüm bir ala qarqas su içir. Mən dedi, hara geçsin, dedim qoyuna gedirəm. Dedi, mən 300 il yaşadım, 300 il yaşadım. Çınarın üstündə özümə bir ev tikənmədim. Çırpıdan, alaqdan. Ben 50 ilə, 60 ilə nə var isə, gedə quzunun birini kəs, bu dünyanın axırı yox, çev elə. Dedim sənə qarqa düz deyil. Birini də verdim ona, dedim, apar birini də sən yiyin. Əvvalla bu dünya var. Deyirlər ki, dünya malı dünyada kalır. Yok, dünya malı dünyada kalmıyor. Onun kimse yiyer, yiyer. Ona göre de bak, bir stekan çay içsen, ay xaqani. Onu içmesen yerine gelmiyor. Bak, böyle olanlara kim ki kömür edilir. Allah min əvəzin verir. Buran amın olsun. Düz, düz. Buran amın olsun. Bazara yetmişim, pulum olmuyor eve gelmeye, mal bazarına. Aynen, aynen fırıram. Şimdi gördüm bir çiğ yeke bir koç alıp kurbanlık. Dedim, dayı Allah xeyir versin, Allah kurbanını kabul eylesin. Dedi, hara geçsin. Dedim, bərdiye. Dedim, ben seni Allah çadır yekimi apararam. Yani Allah'tan heç bağı pinguz üzmeyin, Allah özü kömək olsun. Allah varsa, Xaqan da Allah yolundadır.
Bizim kardeşimizdir. Quran haqqı mən elə bir aydır buraya gəlmək istəyirdim. Prof vaxt eləyə bilmirəm. Özüm üçün deyə. Ancaq bizimki Əhməd deyil. Amma torpaq əkəndə bir şey var da. Görmüsən torpaq əkənin biri qabağa gəlir. Hamısı belə zatmıyor daha da. Ona görə də xeyir yox. Qumar kimi bir şeydir. 2019, 2003, 2021 verir. Adam var yoldaşlıq eləsən deyirlər tuz adamdır. Tuz. Axırda baxsın iş 19'da deyir. Allah izləyicilərini danışaq. Sağ ol. Rafaylo, bir neqir gəlir çürüyü Bakıya. Evdir, neqir o vaxtı gəlmişdi. Neqir neyi var? Onu sən zəni deyirəm. Evə, yadından çürüyü qəqan. Evə, yadına sən deyirəm. O bir çayçım deyirəm. Bu. Valla. Ustamsa. Yanıza qutardı. Oradan bura gözlə dördəmə gəldi. Oldu qəqan. Allah var eləsin. Kim ki kömək edir. Allah'ın da olsun. Belə, yani gözəl qardaşlar. Elqar özü də bilirsin yani. Zəhmət çək insanları. Bunun atası zəhmət çək olur. Rava Cəbir hamamıza Bakırustan ətər işləyir. Bir qiymət verir də Bakırustuya. Allah kömək olsun. Allah canı sağ olsun. Deyir, super, nətər istəməlidir. Şükür əl, ay Bakır. Usta, yorulmayasın. Allah əlin qorunu ağırtma. Sən belə işlər, belə bir savab işlər var. Allah tanılar ki, sənə dünya durduqsa versin. Gözəl izləyicilərimiz. Hamamımız yeşimlaşma olur, hədi. Gözəl, valla. Allah Teala deyir ki, səhər-səhər qabağına nə qədər yaxşı adam çıxsa, bir elə işin yaxşı gedir. Nə qədər yaxşı söz danışsan, bir elə yaxşı adam görürsən. Bax, belə ustaları sənin kimi, qıldar kimi, mədin kimi adamları mən gördüm var, ha. Büyüm mənim işim əşkilatla gedir, yax kimi. Eləmi? Mən o bayrağı da oradan görəndə adam rüyaya çıxır. Mən özüm də birinci Qarabağ müharibəsində qulluq eləmişəm, gördüm. Müharibə veteraniyam. Eləmi? Allahım, Allah tüm qarabilərə, veteranlara kömüyor. Amin. Ordumuzla biz fəxr edirik, həmişə. Mənim yadımdan heç vaxt çıxmaz, Eyxəcan, o müharibə vaxt sənki danalar kəsdi, o Rusiyadakı qardaşlar göndərdi. Ordumuza dəstək oldu. Ne, onlar hamısı yaddadır. Əlbəttə ki. Allah səni var elə. Yadda qalan işlə. Allah səni eldən, oqadan əksik eləməz. Amin, amin. Baka yüzlükləri harada varmışsın? Evet, bundan əvvəlim elə mənim də gücüm bana çatdı. Benim Bakırustan gücüm. Sevindirək, Allah canını sağ elə. Ver Bakıra, gül. Allah cibin dolu. İndi Bakırda soruşuyorum o 300 batır, ne diyecek? Kirinti var. Neyse, kirinti var. Valla karıya göttük bir ay kapalı. Rahmet yaptı o. Allah canını şişerin ağzına. Sağ olsun. Evet, ben de gücüm ona çatdı. Sen üreysin, üreysin. Prosto Afrika'da dost ne kadar çoktu gönderirsen ben de getiriyorum. Allah elbettim canım sana. Sağ ol. Her kolun ağrımasın onu da bilsin. Sitesi şirin yedir. Borcu kredite verdim bana. 80 yaşına şimdi ödüyor. 80 yaşında. Oldu Allah canını sağ olasın. Sağ ol. Başı ne yaşın var? 54. 54. Ben de öyle başlarımızda sen 54, 5 yılda kredi çöktün. Cemal Kagan, bir bank var bir bank. Ha. O bankın adını deyip gelip oradan kredi götür sen. 80 yaşına kim insanı boymur ölmeye? Orada asıl kalsam diyeyim. Ha. Öyle kredi götürse ömrüm uzadır. Kredi götürse ömrüm uzadır. Gelip oradan kredi götürmeye lazım. Ne oldu? Allah sana değmesin o da şirin ağzından. Sağ ol. Oldu Kagan. Çok sağ ol. Sağ ol Kagan. Sağ ol. Rafael, nuş olsun qağa. Bu, Allah canını sağ olasın, bu kendi görəndə bizdən nə yazmaq? Aha. Olur gördüyü bu. Labor örmək, Allah sənim yenə də var eləsin. Sağ ol, qağa. Allah canını sağ olasın. Sağ ol, sağ ol. Hürmətin də yani, bizim dostumuzu, vətən uğrunda dedik, qazi olsun. Hamımızın borcudur. Sağ ol. Allah bizim sənin bir sözün var, torpaqlarımızı azad edir. Sağ ol, qağa. Ve bugün Amerika'dan bir dənə biznesmen neqir gəlir Bakıya. Aha. Gəlib sürdüyə ki, back home with you, where I went to show goodbye children. Bakı çox gözəldir. Sonra neqir deyir ki, we come with you, and go this morning. Bakının gəzməli, çox gözəl yeməkləri var, Bakının gözəl insanları var. Sonra neqir deyir ki, we come with you, I'm going to show bow. Mən qələt eləyərəm, zatbatımdan bir də Bakıya gələrəm. We come with you, and go goodbye children. Nəyə görə ki, mənim başım hamam kalankasını oxuyan bir neqir Bakıya, $1,000 əqqav ilə gəlir. Fikun disləo dizmonu. İran qaloşu ilə qayıdır. Fikun disləo bao dizmonu andırsın. Dünyadan gözəl qaloş İran qaloşudur. Çaxta vırır, patlayır, üstü vırır, çatlayır. Sağ ol, Ağaqan. Sağ ol, Ağaqan, sağ ol. İnşallah Ağaqanla çəkişlərimiz çox olacaq. Sağ ol. Bu istəkanla belə tutmuşsan, elə bildim mikrofondur. Öyrənmişəm də toylarda qədər oxumuşam elə. Bu istəkan var ha. Hə. İnsan eləmsən mən bura çay içməyə gəlmişəm. Hə. Mən qəhvə yeməyə gəlmişəm. Mən yaman gedirəm.
Sana baş kubken oturup lezzet edin. Allah yine de izleyicileri kardeşe desteği olun, Xaqaniye desteği olun, inşallah yaxşı olsun. Sağ ol kanka, sağ ol. Başın ustamızın da eli kolu var olsun. Gözel kardeşimiz gözel iş görür. Allah kömək olsun. Başın izleyicilerimiz seni salamlıyor hamısı. Günlerimde günlerimde kanalımızın aksaqqalı intiqamımızın ad günüdür. Təbrik edirəm. Ad günü təbrik edirəm. Uzun ömür olsun. Allah Teala hayatta olan ona can sağlığı versin. Sağ ol canım. Sağ ol. Çok sağ ol. Ben de intiqamımıza çok sağ olsun. Canım sağlığı arzuluyorum. Güzel günler. Allah ona ömür versin ki bak böyle şeylere destek olur. Güzel günler. Amin. Güzel izleyicilerimiz. Bakır ustamız. Dünənlərim 100 manat vermişdim, bugün də 200 manat verdik. Büdcəmizdə 220 manat var idi, 20 manat büdcəmizdə durur. Amma Rus kartımızda olan pullarımız hələ inşallah gəlməyibdir. Bugünlərim göndərəcəklər. Gözəl izləyicilərimiz, Bakır ustamız sıvağının da pulu verildi, kafelinin də pulu verildi. Bakır ustayla sıfırlaşdıq. Qalır bir dənə, gördüyünüz kimi, lambirinimiz vurulmalıdır. Həm içəri, həm çölə. Bakır usta da deyir ki, onu da bu günlərim inşallah bu kafe işimiz tutarsın. Lambirini bez təmanla, təmanlasız eləyəcəm. Təmanlasız o lambirini vuracağım. Sağ ol Bakır. Allah köməyin olsun qardaş. Kim qazi üçün bir manat da olsa, dəstək olursa, ürəyindən keçir. Elə insanlarımız var ki, ürəyindən keçir ki, qazi qardaşımıza yardım eləsin, eləyə bilmir. Allah o insanlara da var dövlət deyilsin ki, onlar da bax belə xeyriyyatçı olsunlar. Allah canını misafir etsin. İnsanın məsəl qəlbindən çox adam, ürəyindən çox keçir. Amma valla eləyə bilməz, onlar da böyükər. Əlbəttə Allah sana da dəyməsin, Allah sana da balaları insanlar. Sağ ol. Olsa oğlum toyuna gələr. İnşallah, inşallah. Allah bütün balalara qismət eləsin. Mən indi dədə sünnətdə inşallah buradayıq da. İnşallah. İki dənə də nəyə qırd yatıracağım, oxuyam gətir. Əlbəttə. Gözəl izləyicilərimiz, buradan öz minnətdarlığımı bildirirəm. Bizim YouTube səhifəmizdə çox saylı komment yazanlar var. Hər biriniz ayrı-ayrılıqda öz minnətdarlığımı bildirirəm. Rəsul qardaşımızdır, Neymət qardaşımızdır, Cəlal qardaşımızdır. Yəni daimi bizim komentləri artırır. Komentlərimiz də artdıqca gözəl izləyicilərimiz də artır. Xahiş edirəm videomuza çox saylı koment yazın və videolarımızı WhatsApp-ınızda paylaşın. Like nətər versinlər qaqa? Bilsən like. İçin deyirik. Yox, onu demir. Like bilsən nədir? Like elə bir ki, vermirsən, etməsən üçün. Elə bir toya gəlib, yevçi pul yazıb, çıxıb gedirsən. O like, o Yusufun ürəyidir. Eləmi? Bərbə, kubik qaldım sən, bülörə qaldım sən, bir dənə belə baş parmağına vurdum, çıxı oraya. Hə, hazır. Əliyev, Ramiz Tərtəv. Oldu qadın qalın. Sağ ol, ayrı var. Sağ ol. İnşallah buradayım, gələcəm. Sağ ol, qaqa, sağ ol. İzləyicilərinə salamlansın. Sağ ol, sağ ol, qaqa, öpürəm. Allah köməyin olsun. Çox sağ ol. Dəyərli izləyicilərimiz, yəni bu günlərim Rus kartımıza gələn pulumuz çıxandan sonra inşallah sabahlarım həmi hamamımızın çənin alacaq, həmi Şəmkirli Elnur qardaşımız pul göndərirdi, həmi quxnamıza su çəkəcəyik. Allahın köməkliyi ilə o proseslər sabahlarım olacaqdır, nə var alınacaqdır. İnşallah Bakır ustamız tamamilə hamamı yeşillaşdırıb çıxandan sonra Zahur qardaşımız gələcəkdir. Hamamımızın montajını tamamilə hazırlayıb suyun qoşacaq. İnşallah Allahın köməkliyi ilə. Gözəl izləyicilərimiz, yəni bilirsiniz 300 neçə manat hal-hazırda postalara borcumuz var. Rus kartımızda da yani pulumuz var. İndi inşallah pul əlimizə çatandan sonra çünki orada orada produkt üçün pul göndərilib, yanacaq pulu göndərilib, ilkin baliyə pul göndərilibdir. Yəni onların hamısı inşallah canlandıracağıq ikinci seçilişimizdə. Allah pul göndərən qardaş bacıların hər birinin canını sağ eləsin, ruzisin, bərəkətin bol eləsin. Bax sizlərin sayəsində biz də burada bax belə gözəl işlər görürük. Buradan bizə gedəcəkdir quruq, ondan sonra bu barımızı da yığır, Bakır ustamız kafeldən qutarır, inşallah keçirik. Buranın metlağı olacaqdır, lambirinimiz vurulacaqdır. Yəni bu işlərin hamısı mən elə bilirəm 2 günə, inşallah 2 günə, 3 günə Bakır qardaşımız yekunlaşdırar.
Seçilişimizi bakıyla burada yekunlaştırırıq. Kanalımıza abunə olun və xahiş edirəm videolarımızı birdən elə insanlar olur ki, məsələn, rastlaşırıq. Diğer videolarını izleyirəm, hamısını da bəyənirəm. Amma alıb baxıram ki, videolarımı düz deyir, sona qədər izleyir, sona qədər izleyir. Amma bəyənmə bilmir nədir. Bəyənmə orada yuxarıda barmaq şəkili var. Onu bir dənə vursanız, o bizə yanı böyük köməkdir. Bir dənə sizin videomuzu bəyənməyiniz 7 insanın qarşısına çıxardır. Xahiş edirəm, diqqətli olağın, videolarımızı bəyənib paylaşalım.